Şuşa'da jurnalistlerle görüşünde Prezident İlham Əliyev bir il bundan əvvəl Şuşa'da başqa bir musiqi səslendiğini və başqa hərəkətlər edildiğini deyib. Dövlət başçısı bildirib ki, o hərəkətlərə görə, bütün cinayətlərə görə düşmən öz layiqli payını aldı. Bundan sonra burada ancaq Azərbaycan musiqisi, Azərbaycanda yaşayan xalqların musiqisi səslənəcək. Doğrudan da bu böyük tarixi nailiyyətdir. Hər dəfə buraya gələndə xüsusi hisslər keçirirəm. Əminəm ki, siz də bu hissləri keçirirsiniz. Çünki Şuşanı yenidən görmək bizə nəsib oldu. Bu böyük xoşbəxtlikdir. Əlbəttə, bir daha görürük ki, Şuşa əsl Azərbaycan şəhəridir. Çünki burada Azərbaycanın ruhu hiss olunur. Avropa İnsan Hakları Məhkəməsinin Böyük Palatası Ermənistanın Azərbaycana qarşı bir sıra cinayətlərinə baxacaq. Şikayət Avropa İnsan Hakları Məhkəməsinə 2020-ci ilin oktyabrında verilib. Qanun pozuntuları əsasən 2-ci Qarabağ müharibəsi dövründə törədilmiş cinayətlərə aiddir və mülki şəxslərə, habelə mülki və dövlət əmlakına və infrastruktura qarşı hücumları, edamlar, hərbi qulluqçu və mülki şəxslərə qarşı kobud davranma və zədə yetirmə, hərbi əsir ələ keçirmə və saxlamanı əhatə edir. Report News Armeniya istinadən xəbər verir ki, jurnalistlərlə görüşündə rejissor multiplikator David Sarkyans bildirib ki, əgər Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyanı hər hansı bir cizgi filminin personajı ilə müqayisə etmək mümkün olsaydı, mən onu gözləri həmişə oynayan Seulla müqayisə edərdim. Hansı ki, daim bu adam nəsə oğurlamaq istəyir. Rejissorun fikrincə Paşinyan nə qədər hakimiyyətdə qalsa, buna, yəni büdcədən oğurlamağa bir o qədər əmin olmaq lazımdır. Mayın 12-sində Şuşada Xarı Bülbül Festivalının açılışında iştirak edərkən Prezident İlham Əliyev çıxışında vurgulayıb ki, mən artıq 3-cü dəfədir ki, Şuşadayam və həmişə demişəm ki, hər dəfə mən Şuşaya gələndə burada qalmaq istəyirəm. Buradan ayrılmaq istəmirəm. Şuşanın özünə məxsus bir aurası var. Mən dünyada Şuşaya bənzər şəhər görməmişəm. Bəlkə də yoxdur. Bugün biz uzun fasilədən sonra azad Şuşada yığışmışıq. Bugün Cıdır düzündə Azərbaycan muğamı səslənəcək. Uzun fasilədən sonra biz Şuşada bu gözəl musiqi bayramını qeyd edəcəyik. Bugün sözün əsl mənasında musiqi bayramıdır. Bəli, biz 8 noyabrda Şuşaya döyüşərək, vuruşaraq, qan tökərək qayıtmışıq.